Salam hörmətli izləyicilər. Bugün sizlərə Xırdalan Kuruğunda Qədirxum restoranının yanında 2 mərtəbəli çox gözəl bir gəlir gətirən ev çəkib sizlərə təqdim edəcəm. Evimiz 2 mərtəbəlidir. Birinci mərtəbəsində 6 otaq var, ikinci mərtəbəsi isə 5 otaqdan ibarətdir. Ev sahibi özü birinci mərtəbədəki 6 otağı kirayə verib. Yəni bu evə sahib olan birinci mərtəbəni ümumiyyətcə kirayə verərək aylıq gəlir əldə edə bilər. İndi isə keçid alırıq. Sizə evin içərisini təqdim edim. Gördüyünüz kimi həyətimiz genişdir. 3-4 maşın sıxa biləcək qədər həyəti var və daxil oluruq evə. Evimiz doğrudan da çox gözəl, səliqəli və zövqlə təmir olunub. Evə daxil olduqda sol tərəfdə bizi səliqəli bir otaq qarşılayır. Otağı sizə təqdim edirəm. Gördüyünüz kimi otaqlarımız da, bütün otaqların pəncərəsi var və doğrudan da çox işıqlıdır. Və sağ tərəfdə isə yenə də bahalı əşyalarla təchiz olunmuş, zövqlə təmir olunmuş sanuzelimizi sizə təqdim etdikdən sonra keçid alırıq yataq otağına. Yataq otağımızda da gördüyünüz kimi yenə də pəncərə var, çox işıqlıdır. Mənzilimizin koridoru çox genişdir. Ümumiyyətcə gördüyünüz kimi aboy seçimi də elə seçilib ki, elə çox işıqlı evdir. Mətbəximiz çox genişdir. Gördüyünüz kimi mətbəx mebeli qalacaq. Doğrudan da mətbəxdəki mebel adama gəl, gəl deyir. Və keçid alırıq, sizə qonaq otağını təqdim edim. Qonaq otağımız gördüyünüz kimi 45-50 kvadrata yaxındır. Çox geniş qonaq otağımız var. Evdə kondisioner, gördüyünüz kimi kondisionerimiz var. Sizə evi təqdim edirəm. Deməli, digər yataq otağını sizə təqdim edim. Gördüyünüz kimi evimizdə isitmə sistemi kombidir. Nəzərinizə çatdırım və sonuncu yataq otağını sizə təqdim edirəm. Evimizlə maraqlanmaq istəyən olsa, nömrəmiz səhifəmizdə mövcuddur. Bir daha təkrar edirəm, evimiz 2 mərtəbəlidir. Birinci mərtəbədə 6 otaq və kirayəyə verilməsi üçün uyğundur. İkinci mərtəbədə isə özünüz yaşaya bilməniz üçün çox-çox gözəl təmir olunmuş 5 otaqlı bir evimiz sizlər üçün satışa çıxarılır. Doğrudan da dosta qardaşa qismət olacaq bir evdir.